Salam Qurban bəy, axşamınız xeyir olsun. Öz savadımın çərçivəsində mən öz fikrimi çatdırmaq istəyirəm. Yəni heç yerə nə zəng eləmə olmur. Hələ ki yəni çox efir də yəni çatmır. Yəni vaxt çatmır ziyalarımızın öz sözünü deməyinə. Amma onu deyə bilərəm ki, bu günləri rəhmətli Elçibəyi göz yaşı ilə, həqiqətən də qəhərlə hamışam, qulaq atmışam bəzi səslərlə, musiqisinə. Amma onu deyə bilərəm ki, o insan o qədər sadə, yəni onu siz gözəl tanırsınız, mənim onu izah eləməyə heç ehtiyac yoxdur. Amma onun qoyduğu ideyalar, onun qoyduğu azadlıq, böyük Azərbaycan, demokratiya ideyaları 11 ay müddətində yəni çox şey elə bilmədi. Amma ki, insanlara böyük yəni şanslar verdi ki, insana heç olmasa öz arzularını, istəyirlərini, sözlərini deyə bilsin. Yəni, həmin dövrdə Azərbaycanda demokratiyanın başlanıcı olduğu üçün çox adam ona sevinirdi. Amma bu çox çəkmədi. Onun bütün arzuları ürəyində qaldı. Amma onun ətrafında olan insanlar bütövlükdə, o dövrdə Azərbaycanı idarə edən insanlar 30 ilə yaxındır onun ideyalarını, onun arzularını, onun qoyduğu o fikirləri hələ də yerinə yetirmədi. Deyək ki, o hər hansı bir sahədə zəif oldu. Başqası onun yerini tuta bilmədi amma ki. Və Heydər Əliyev, Rusun hazırladığı Heydər Əliyev Azərbaycan hakimiyyətinə gəldi. Həmin dövrdə mənim 11 yaşım var idi. 10-11 yaşım. Bütün arzularımızı, ürəyimizdə öldürdü. Xəyallarımızı öldürdü. Gəncliyimizi, cavanlığımızı indi də yaşdaşırıq. 39 yaşım var. Əgər bir dahi şəxsin ideyasını, onun Sovet hökumətinin vaxtında danışdığı o böyük türkizm, böyük Azərbaycan ideyaları hələ də yerinə yetirməmişiksə, deməli bizdədir günah. Biz elə bir insanlarıq ki, xalqıq ki, hər şeyi Allahın umuduna buraxırıq. Özümüz hərəkət eləmək istəmirik. Hətta taxıl əkib ona su vermirik. Ağac əkib Allahdan o ağacı sulamasını, o ağacın böyüməsini, o ağacın qorunmasını istəyirik. Əgər xalq öz prezidentinin öz bəyinin arxasında dursaydı, belə olmazdı. Üzr istəyirəm, yəni öz savadım çərçivəsində olan fikirlərimi deyirəm. Heç də onda günah olmadı. Mən belə fikirləşirəm. Çünki həmin dövrdəki insanlar bu saatda Heydər Əliyevin hakimiyyətə gəlməsini təmin etdilər. Heydər Əliyev bildi ki, bunlar öz prezidentlərinə qarşı belə satqındırlarsa, deməli mənə də qarşı satqın olacaqlar. Və həmin insanları hər sahədə uzaqlaşdırdı və ona yaltaqlanan, öz əl altında fırlananları hakimiyyətində, öz ətrafında topladı. Bir də onu qeyd edim ki, 2019-cu ilin noyabrın 30-da keçirilən Qarabağ mitinqinə Leşbatanda mən durdum, Rusiyadan getdim. Mən olduğum yerdən Azərbaycana 3500 kilometrdir. Qarabağ, vətən, anamız, gələcəyimiz naminə mən bunu etdim. Amma orada Qarabağ mitinqinə Qarabağların heç bəlkə də 1% gəlməmişdi. Ona görə də bütün günahlar hamısı xalqımızdadır.